Prolaktin beyində yerləşən hipofiz vəzdən ifraz olunan hormondur. Prolaktinin əsas vəzifəsi süd əmələ gətirmə və südün ifrazıdır. Hamiləlik, süd vermə, stres, süd vəzinin qıcıqlanması zamanı fizioloji olaraq prolaktin yüksəlir. Bundan başqa müxtəlif dərman maddələrinin qəbulu, antidepressantlar, antihipertensivlər, hipotiroz, qaraciyər və böyrək funksiyalarında olan dəyişikliklərdə də prolaktin yüksələ bilir. Həmçinin hipofiz işləri, prolaktinomalar zamanı hiperprolaktemiya, prolaktin yuxarı olur. Əsas əlamətləri qadınlarda süd vəzdən ifrazatın gəlməsi, adət düzənsizliyi, artıq çəki, tüklənmə, baş ağrıları, görmədə olan problemlər, sonsuzluq. Kişilərdə cinsi zəiflik, nadir hallarda süd vəzlərin böyüməsi, yəni ginekomastiya, baş ağrıları. Əksər hallarda dərman müalicəsi ilə prolaktinin səviyyəsini normaya endirmək olur. Ancaq bəzi hallarda isə əgər görmədə olan ciddi problemlər, xəstədə güclü baş ağrıları varsa, onda cərrahi müdaxiləyə ehtiyac olur. Əgər sizdə hər hansı bu şikayətlərdən biri varsa, həkim endokrinoloqa müraciət etməyiniz məsləhət görülür.